Əlamətlərindən belə görünür ki, Mikhailo özüdür. Meyxana sahibi də bunu təsdiq edə bilər. Mikhailo, əlamətlər! Bu əlamətlərə görə üç Mikhailo asmışıq, ikisini də güllələmişik. Qocanı çağırın! Salam, Mikhailo! Gerek ki sen değildin, bunu tanıyırsan. Oo, görürüm ki müharibə bu uca dağlara bile gelip çatıbdır. Bağışlayın, misiyo, bəziləri deyirdi ki... Sesini! Sözüm yoktur, misiyo. Hey, koca! Bunu tanıyırsan, adı nedir? Yok, bilmirəm. Səhv eləmişəm. Yenə də kötəydi! Misiyo? Yeşikdəki nədir? Rəng fırça palitra. Demək rəssamsan. Bəli, rəssamam. Adın? August. Familiyən Renoir, eləmi? Yox, misiyo. August Kraus. Renoir isə məşhur fransız impresyonistidir. Haa, bunu da bilirsən. Misiyo. Çox əcəb. Demək, August... Kraus. August Kraus. Mənim portretimi çəkərsən. Ah, misiyo. Şəkil xoşuma gəlməsə, güllələnə çəksən. İşdir xoşunuza gəlsə, misiyo. Bu rəssamlar niyə hayasız olur, Kraus? Kasıb adamam, misiyo. Belə portret yaratmaq asan deyil. Müharibə hamını dirtəhər eləyir. Pardon? Maraqlanan kimdir? Heç kəs portretlə maraqlanmır. Le Pas de l'Ezel, misiyo. Le Pas de l'Ezel? O. Paris... Paris... Tu es parisien, Kraus? Oui, misiyo. Mən Paristanadan olmuşam, Saint-Germain'de. Atam Almandır, misiyo. Anam Fransız. Her ikisi Ahmet'e gidin, misiyo. Tupas, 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 misiyo. Misiyo, portretiniz hazırdır. Doğrusu gözləməzdim. Məncə pis çıxmıyır, misiyo. Ancaq bilmirəm portretinizdə... ...ləyaqət, hakimiyyət, aristokratlıq... ...və qəddarlıq verə bilmişəm. Hı? Qaddarlığımı nədə görürsən? Xəsuslikdə. Çəkdiyim portretin pulunu vermək istəmirsiniz, misiyo? Dələduz. Yaxşı, Kraus. Rəssam olmağına rəssam sanım. Ancaq Mikhailo olmadığını yaqın bilmirəm. Misiyo. Siz necə bilirsiniz, cənab Karanti? Məncə sizi nahaq çağırmamışam. Nə olub ki? Tanımadınız? Əcəb oxşuyur. Əhsən, lap özünüzsünüz. Elə bil canlıdır. Bunu kim çəkib? Mikhailo. Bu nə zarafatdır, cənab Şulç. Siz ki, Mikhailonun meydini özünüz gördünüz. Cənab Bayor, General Qulbax sizi rasiyada çağırır. Mayor Schulz eşdir! Mayor Schulz eşdir! Deməli, vurduğum bıçaqdan ölməmsiniz. Bu dəfə ölümdən qurtarmayacaqsınız. İndi mənim əlimdəsiniz. Yox, siz mənim əlimdəsiniz, Karanti. Siz məni bir dəfə faşistlərə satıb, əvəzində çoxlu pul almışsınız. Çox məzəli işdir. Qarşınızdakinin Mikhail olduğunu danmağa məcbursunuz. Deyərəm ki, başqa bir qorxunç partizansınız. Fərqi nə? Onsuz da asılacaqsınız. Mikhail olduğumu bildirib, bu adla ölərəm. Nə olsun, axırı ki, ölümdür. Yox, fərqi çoxdur. Əvvəla mən öz yadla, yox, öz adımla ölərəm. İkincisi, faşistlər Mikhail olduğumu öyrənib, onları aldatdığınızı bilərlər. Bu, sizə ucuz oturmaz. Yaman tələ qurmusuz. Qulaq asın, Mikhailo. İkimiz də kəşfiyyatçıyıq.
Bize ne dahli, kim kimin kanını akıdır? Arkamca, biz tercihli şehre kaymalıyız. Sizi ele vermerem. Bir yerli gideceğiz Cenab-ı Karanti. Korkuram ki Mikhailo sağ ola. Mesiye! Partire için teşekkür Mr. Kraus. Mesiye, benim pulumu vermediniz. Bu evleyi bırakın, o doğrudan da ressamdır. Mesiye!